Hər vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişinizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərimanov rayonu Əhməd Rəcəbli 2/21 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd edin. Yeni tikilinin sakinlərinin sayğac problemi. İtkin düşmüş hərfçinin ailəsi niyə problemə müraciət edib? Paytaxtda son günlər müşahidə olunan tıxac problemindən danışacağıq. Son illər elektrik, qaz və su sayğaclarının quraşdırılmasında və onların dəyişdirilməsində müsbət irəliləyişlər müşahidə olunsa da, vətəndaşların bu sahədə şikayətləri azalmır və müraciətlər hələ də daxil olmaqdadır. Növbəti reportajımızda belə bir məsələyə aydınlıq gətirməyə çalışmışıq. Son illərdə elektrik, qaz və su sayğaclarının quraşdırılmasında və onların dəyişdirilməsində müsbət irəliləyişlər olsa da vətəndaşların bu sahədə şikayətləri azalmır və müraciətlər hələ daxil olmaqdadır. Həmin müraciətlərdə kommersiya istehsalat obyektlərinə sayğac qoyulması üçün tələb olunan rüsum ödənilsə də sayğacların quraşdırılmamasından, istehsalat sahələrində sayğac olmasına baxmayaraq əlavə borc yazılmasına və s. məsələlərdən narazılıq bildirilir. Elə Yasamal rayonunun Yeni Yasamal yaşayış masivindəki Dadaş Bünyadzadə 34B ünvanındakı yeni tikilinin sakinləri binalarına işıq sayğacının quraşdırılmamasından şikayət edirlər. Sakinlərin sözlərinə görə binada qaz su sayğacları qurulsa da işıq sayğacı olmadığından işığın dəyəri 10-11 qəpikdən hesablanır. Sayğac məsələsi bizə problemdən problemdir. Ayın axırında bizə yazılı surətdə, yəni komendant tərəfdə yazılmış surətdə gətirib yazılar təqribi manatla bizə. Məbləği yazırlar, biz o pulu ödəməli oluruq. Yəni, bizə dövlət tərəfindən rəsmi heç bir çək verilmir. Bizim aşağıda sayqacımız neçə illər bundan qabaq quraq pulunu ödədiyimiz 30-50 manat dəyərində, indi kim necə? O sayqaclardır, müvəqqəti sayqaclardır, qurulub. İndi ora nə yazılır, nə yazılmır bilmirik. Ayın axırında bizə 9-11 arası, qəpik arası, 9-11 qəpik arası bizə işıq pulu hesablanıb mənzillərə verilir. Çox əziyyət çəkirik sayğacsızlıqdan. Bizə istədiyi rəqəmləri yazırlar, istədiyi məbləğləri yazırlar ki, biz gedib ödəyək və bunun müqavilində heç bir bizə çək vermirlər. Biz vətəndaş olaraq, Azərbaycan Respublikasının vətəndaşı olaraq istəyirik işıq sayğacımız olsun, biz də abonent olaq və hökumətə işlətdiyimiz işıq pulunu ödəyək. Mən pensiyaçı adamam. Mənim o qədər pul verməyə imkanım yoxdur. 10 qəpikdən pul yığır, 7 qəpikdən ödəyəcəm şirkətə. Məsələ ilə bağlı MTK-nın sahibi İsfəndiyar Axundovla əlaqə saxladıq. Bir çox MTK sahiblərindən fərqli olaraq, iş adamı bizə müsahibə verməyə və sakinlərin şikayəti ilə bağlı mövqeyini bildirməyə razılıq verdi. Biz heç zaman istəməliyik ki, bizim sakinlərimiz əziyyət çəksin. Burada da bölgü ilə verirlər. Bəlkə də çatdıra bilmirlər sayqaçlar. Normayla gəlir, ya nədirsə, bax, sayqaçların quranılmasında bütün obyektlərimizdə narazı, bizim də narazılığımızdır, cəmatla narazılığıdır. Doğrudan da bunu ya qurumlar, ya bunu bir dəz sürətlənməlilər, ya bunun mənbəyini tapmalıdır, zəkaz çox verməlilər, gətirməlilər, qazdan, sudan çox belə əziyyət çəkirik, şoçiklərdən, işıqdan, yəni şoçiklər vaxtında qoyulmur. Şirkətin nəzdində qaldığına görə dövlət bizdən şirkət kimi alır. Başa düşən o bulur. Biz də onu onlar cəmaatdan elərik. Cəmaatın həlali özlərinə buraxılmıyor. O da ondan əlaqədədir ki, tam şoçiklə tam qoyulub qutarmayıb, bir hissəsi qoyulubdur. Hələ də növbədəyik. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Vagif Aydınoğlu bildirdi ki, bugün artıq binaya kod verilib və qarşıdakı 2-3 gün ərzində binaya sayğaclar quraşdırılacaq. Vətən müharibəsi başlayan gündən cəbhəyə yollanan 25 yaşlı Bərdə sakini Cəfərov Təbrizin adı itkin düşənlər sırasındadır. Gözü yolda olan ailəsi Təbrizin geri qayıdacağı günü səbirsizliklə gözləyir. 1995-ci il təvəllüdlü, müddətdən artıq xidmət edən hərbi qulluqçu Cəfərov Təbriz İlqaroğlu vətən müharibəsi başlayan gündən cəbhəyə yollanıb. Talış, Suqovuşan, Ağdərə istiqamətində döyüşlərdə iştirak edən hərbçi sonuncu dəfə sentyabrın 30-unda ailəsi ilə telefonla danışıb. Bundan sonra Təbrizdən heç bir xəbər almaq mümkün olmayıb. Mənim şəxsən əlaqəm 28-ci gün olubdur. Zəng eləmişəm ki, qardaşını indirsən, deyib bacı, məndən narahat olma.
narahat olma. Ağda talış elə bil ki, axırın səfər talışda, su qovşan istiqamətində, yəni döyüşlərdə iştirak eləyibdir. 30 sentyabrdan da əlaqə yəni kəsilibdir. Ondan sonra yəni getmədiyimiz, axtar, yəni nazirlikdən belə müraciət eləmişik. Mənim özüm bir ay düşmüşəm atamla bərabər, yəni ki, Bakının xəstəxanasına, paparından birə, hər yeri gəzmişəm. Ancaq ki, yəni qardaşım haqqında bir məlumat ala bilməmişəm. Axırın səfər zənginlə zəng elədim ki, qardaş nə qarırsan, mən dedim sağ ol, sən nətərsən, gördüm qardaşımdan heç bir səs gəlmir. Ancaq ayaq səsləri gedir, yəni qaçır. Bir dəfə Təbriz dedim, sonra gördüm mənə cavab vermədi. 20 saniyədən sonra telefon abo getdi. Abrantla yığdım, qardaşıma zəng çatmadı. O zəng çatmayan, bu zəng çatmayan qardaşımdan heç bir xəbər ala bilmirik. Ailəsi Təbrizlə bağlı onlara indiyə qədər heç bir informasiya verilmədiyini, dəqiq məlumata malik olmadıqlarını iddia edir. Axırıncı səfər 30-unda qardaşım elə bil ki, Məhəmməd adlı oğlan çiynindən qəlpə yarası alanda, qardaşım ona köməkli eləyib, o yaralananda onu çıxardıb qoyub qırağa. Hal-hazırda da yəni deyir, gəlib deməyə hazıramdır. Ondan sonra da Mahmud adında bir qardaşımızdan yəni əlaqə saxlamışıq. O da deyir ki, məni yəni köməkli eləyib yaralanında çıxardıbdı. Axırıncı səfər Cəfərov deyir Təbriz talışdamı, yoxsa su qovşandamı? Bax orada deyir elə bil ki, bizi yaralanı çıxartıbdı. Ondan sonra bizim deyir bildiyimiz məlumata görə qardaşınız deyir pusquda olubdu. Bərdə rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bizə ailənin Tərtər rayonu qeydiyyatında olduğu üçün onların siyasında yer almadığını bildirdilər. Qurumdan bundan sonra ailənin durumu ilə maraqlanacaqlarına söz verdilər. Əlaqə saxladığımız növbəti qurum Beynəlxalq Qırmızı Xaç Komitəsinin Bakı ofisi oldu. Bildirildi ki, ailələr onlara müraciət etdikcə dövlət qurumları ilə birgə itkinlərin axtarışı istiqamətində işlər görülür. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasından isə Təbriz Cəfərovun onların siyahısında olduğunu, axtarışı üçün işlər aparıldığını bildirdilər. Komissiyadan onu da qeyd etdilər ki, istənilən itkinlə bağlı yeni informasiya əldə edilən kimi onun ailəsi ilə əlaqə saxlanılır və məlumat verilir. Bu mənada Cəfərovlar ailəsi də istisna deyil. Verilişimizin dünənki buraxılışında əməkdaşlarımız son günlər şəhərdə müşahidə olunan tıxacılarla bağlı reportaj hazırlamışdı. Bugün isə mövzunun davamı olaraq Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi polis polkovniki Vagif Əsədovu studiyamıza dəvət etmişik. Xoş gördük Vagif müəllim, sizinlə bugünlərim tıxacılardan və ümumiyyətlə yol hərəkəti, iştirakçıların qarşılaşdığı problemlərdən söz açacaq. Öncə təşəkkür edirəm ki, dəvətinizi qəbul edib gəldiniz. Xoş gördük, söz yox ki, yol hərəkəti təhlükəsizliyinə dair verilişlərin hazırlanmasına və əlbəttə ki, dəvətinizə görə sizə və kollektivinizə dərin təşəkkürümü bildirim. Eyni zamanda onu qeyd etməliyəm ki, doğrudan da bugün hər kəsi maraqlandıran, düşündürən, eyni zamanda narahat edən bir mövzuya toxunmuşsunuz ki, bu mövzu ətrafında da danışmağına dəyər. Əslində, Vagif müəllim, indi son illər biz alışmışıq ki, tıxacılar var, başa düşüləndir, maşınların sayı çoxalır, insanların sayı çoxdur. Ümumiyyətlə, son iki həftədə nə baş veribdir ki, insanlar tıxacılardan belə şikayətlənirlər? İlk öncə onu qeyd etməliyik ki, tıxac dedikdə tamaşaçılarımız bilməlidirlər ki, bir çox nəqliyyat vasitəsinin tərpənməz vəziyyətdə saatlarla dayanması tıxac kimi başa düşülür. Lakin avtonəqliyyat vasitələrinin sürücüləri tərəfindən saatda 5 km saat sürətlə hərəkət etmələri bu artıq süni sıxlıq kimi yadda qalmalıdır. Əlbəttə ki, tıxac sözünü sanki bir faciə formasında və eyni zamanda kütləvi informasiya vasitələrinin yayımlanmasının mən tərəfdarı deyiləm. Çünki mövcud vəziyyəti, şəraiti, eləcə də Bakımızda yol hərəkəti ilə bağlı quruluşu nəzərə alsaq, bunu təbii kimi qəbul etməliyik və süni sıxlığın və yaxud tıxacların yaranmasının səbəblərini hər bir hərəkət iştirakçısı belə deyək, özü təhlil eləyib, özü qərar qəbul etməyi bacarmalıdır. Sürücülərin bir çoxu düşünür ki, son vaxtlar avtobus zolaqlarının istifadəyə verilməsinə görədir bu tıxacılar. Həqiqətən meylədir. Çünki, məsələn, müşahidə etdikdə görürük ki, bəzi küçələr var ki, orada həmin ayrılan sağ zolaqla heç avtobuslar hərəkət etmir. Məsələn, onlar sol zolağı və yaxud orta zolağı seçirlər. Konkret olaraq Yusif Səfərov küçəsi və yaxud Əhməd Rəcəbli küçəsi. Bax, orada da məhz bu tıxaclar çox
müşahidə olunur. Özü də əvvəllər əgər səhər və yaxud axşam saatlarındaydısa, indi günün istənilən saatında onları görmək olur. Ümumiyyətlə, sərnişinlərin və ictimai nəqliyyat vasitələrinin sərbəst, rahat və ləngimədən hərəkətinin təşkil edilməsi məqsədi ilə aidiyyatı qurumun təşəbbüsü və onların ayırdığı vəsait hesabına kifayət qədər ərazidə yer olan yollar seçilib və həqiqətən də bu ərazilərdə avtobusların hərəkəti üçün zolaqlar təşkil edilib. Artıq bir neçəsinin adını siz qeyd etdiniz. Təbii ki, bu zolaqlarda digər avtomobillərin hərəkət etməsinin inzibati xəta tərkibi yaratması barəsində biz artıq məlumat vermişik. Profilaktiki söhbətlərin, tədbirlərin keçilməsinə üstünlük verərək, eyni zamanda inzibati tənbeh tədbirlərinin də seçilməsinə tərəmizdən yer ayrılıb ki, bu da həmin zolağa digər avtomobil sürücülərin daxil olaraq hərəkət etməsinin qarşısı alıb. Ancaq həqiqətən sualınıza ətraflı, daha geniş cavab verərkən onu bildirməliyəm ki, istər Bakı sakini, istər sürücü, istərsə də yol polisi olaraq qeyd etməliyəm ki, bəli, həmin zolaqlar üzrə hərəkət həftə içi 5 gün və səhər saat 8-dən, deyək ki, 10-a qədər, pik saati isə axşam saat, deyək ki, 6-dan 8-ə qədər olmasını tərəfdarıyam və artıq televiziya vasitəsilə yaratdığınız fürsətdən istifadə edib elə avtomobil sürücülərinə, avtomobil sahiblərinə bildirirəm ki, çox güman ki, yaxın gələcəkdə avtobus sürücüləri üçün ayrılmış həmin zolaq üzrə həftə içi 5 gün təyin edilmiş saatlar üzrə avtobusların getməsi müəyyənləşdiriləcək, digər saatlarda isə sürücülər həmin zolağa sərbəst daxil olub hərəkət edə biləcəklər. Bu barədə mütləq açıqlama veriləcəkdir. Vaqif müəllim, biz görürük ki, həm də məsələn son vaxtlar sosial şəbəkələrdə yayılan görüntülər də həm də nasaz maşınlar da tıxacılara səbəb olur. Amma sir deyil ki, təəssüf ki, texniki baxışdan obyektiv qaydada keçmirlər sürücülər. Söhbət Bakı şəhər ərazisindəki küçə və yollarda hərəkətlə bağlı yaranmış sıxlıqdan və yaxud bu sıxlığın aradan qaldırılmasından gedirsə, təbii ki, texniki cəhətdən nasaz avtomobillərin də hərəkət etməsi müəyyən problemlər yaşadır. Ölkə üzrə 1 milyon 400 min nəqliyyat vasitəsi qeydə alınıb. 600 min nəqliyyat vasitəsi sırf Bakı şəhərində qeydiyyatdadır. Nəzərə alsaq ki, qaçqınlarımız, köçkünlərimiz də bugün Bakı şəhərində avtomobil idarə edir. Eyni zamanda fiziki və yaxud hüquqi fəaliyyəti olan şəxslərin də Bakı şəhərində cəmləşməsi, təhsil ocaqlarının əksəriyyəti Bakıda yerləşməsi, Bakı şəhərinin inzibati ərazisinə aid olan küçə və yolların uzunluğu, yol birləşmələri, kəsişmələr, svetoforla tənzimlənən ərazilər və eyni zamanda ümumi 72% nəqliyyat vasitəsinin Bakı şəhərində idarə edilməsi görün hərəkətdən nə qədər gərginlik yaşadır. Və hal-hazırda Bakı şəhər üzrə qeyd alınan süni sıxlıqdan isə danışırıqsa, bilirsiniz ki, Nazirlər Kabineti yanında operativ qərargahın pandemiya ilə bağlı məlum qərarı bu gün yeraltı sərnişin daşımada hələ ki məhdudiyyətin davam etməsi kimi başa düşülür. Eyni zamanda yük artıq yerüstü sərnişin daşımağa düşür. Yəni bu gün Bakı şəhər sakinləri bir mənalı ictimai nəqliyyata və şəxsi avtomobillərdən istifadəyə üstünlük verir ki, bu da istər-istəməz yol hərəkətində süni sıxlığın yaşanmasına səbəb olur. Hərəkət iştirakçıları, xüsusilə də sürücü və sərnişinlər, piyadalar belə yol hərəkəti qaydalarını düzgün riayət etməlidir. Sözünüzə bir misal çəkməklə sübut etməyə çalışım. Şamaxınka kimi tanınan ərazi, paytaxtın 20 yanvar ünvanı. Bilirsiniz ki, şimal tərəfdən Bakımızın giriş qapısı hesab edilir. Təsəvvür edin, həmin ərazidə ən azı nəinki pik saatlarında, adi vaxtlarda belə 30 metrdən bir polis əməkdaşının məcburu durması və söz yox ki, həmin ərazidə dayanma, durma, parklanma tələblərinin qarşısının alınması üzrə xidmət aparılır ki,
Bu da 21-ci əsrin belə deyək tələblərinin pozulması kimi başa düşülməlidir. Çünki hər 4 sürücüdən biri istər Bakı istiqamətində, istərsə də bölgə istiqamətində hərəkət edərkən ən azından bir dəqiqə saxlayıb kimisə ya götürməli, ya da düşürməlidir. Söz yox ki, bugün Bakı şəhərində elə avtomobillərin park edilməsinə və yaxud dayanmasına, durmasına icazə verilən bir ərazilərdə olmalıdır. Açıq etiraf etməliyik ki, bugün hələ bu problem tam həllini tapmıyor. Eyni zamanda müəyyən nöqsanlar da var ki, hərəkətlə bağlı bu nöqsanlar da aradan qaldırılmalıdır. Eyni zamanda sürücülər, piyadalar, sərnişinlər belə yol hərəkət qaydalarını müzakirəyə çevirmədən yerinə yetirilməlidir. Vaqif müəllim, xətlənmə düzgün aparılmadıqda yol polisi əməkdaşları onlara nəzər yetirmir, səhv etmirəmsə. Məsələn, deməli, Ukrayna dairəsindən Niyapol küçəsinə qalxdıqda orada çox böyük tıxacılar müşahidə olunan bir ərazidir və istər-istəməz o yüklü yola girən sürücü xətlənməni tapdalamalı olur. Ümumiyyətlə, əslində orada xətlənmə düzgün aparılmayıbdır. Amma bu an yol polisi əməkdaşı həmin sürücünü saxlayır və cərməliyir. Sözsüz ki, belə faktlar baş verdikdə sürücü özünü haqlı hesab edirsə dərhal yazılı məlumat verməli və verilmiş informasiya əsasında həmin yerə baxışın keçilməsi təmin edilir. Eyni zamanda vətəndaşın qəbul edilib, onun razı salacaq dərəcədə tərəfimizdən addımlar atılıb, atılır və təfərrüatı ilə atılacaqdır. Küçələrdə aparılan təmir işlərindən sonra, əslində mənim özümü də bir yol hərəkəti iştirakçısı kimi maraqlandırır. Nədən geniş yollar daraldılıb, səkilər küçələrə çıxardılıb? O özü də bir tıxacılara səbəb olur. Söz yox ki, sürücü olaraq bu barədə özünüz informasiya verirsiniz. Təbii qismən də olsa sizinlə razılaşıram. Ancaq onu qeyd etməliyəm ki, bu tikililərlə bağlı yol polisi tərəfindən təbii ki, təşriflər verilə bilər. Lakin o təşriflərin qəbul edilməsi və verilən təşriflər üzrə tikinti təbii ki, aidiyyatı üzrə qurum üzərinə düşür. Ən azından mövcud vəziyyət, mövcud şərait deməyə əsas verir ki, istənilən halda Bakı şəhər üzrə sürücü və sərnişinlər, piyadalar nizam intizamlı olub, qanun vericilikdə göstərilən tələblər üzrə hərəkət etsələr, inandırıram, ərazidə yol polisinin xidmət aparmağına ehtiyac qalmaz. Çünki mental xüsusiyyətlərimiz də bağlı, təhlükəli vərdişlərimiz də var deyə onları da aradan qaldırmalıyıq. Yenə bir misal çəkim. Bilirik ki, Bakı şəhər ərazisində səs siqnallarından istifadə edilməsi inzibati tənbeh tərkibi yaradır və sürücü məsuliyyətə cəlb edilir. Lakin gəlin, baxaq, görək, bugün səs siqnallarından hansı formada istifadə edilir? Səs siqnalları verməklə salamlaşırıq. Səs siqnalı verməklə xudafizləşirik. Səs siqnalı verməklə fikrimizi bildiririk. Səs siqnalı verməklə sevinirik. Səs siqnalı verməklə ailə həyatı qururuq. İndi bu tələblərin yol hərəkəti haqqında qanunda göstərilən tələblərlə uzlaşmasına siz fikir verin. Yəni, ən azından qanun müzakirə edilə bilməz və qanunda göstərilən tələblər bir mənalı yerinə yetirilməlidir. Çox təəssüflər olsun ki, bugün hələ də Bakı şəhərində sürücülər və yaxud piyada və sərnişinlər belə şəxsi mənafələrini ümummilli mənafədən üstün tutmağa meyillidirlər. Bu da söz yox ki, son nəticədə ya yol nəqliyyat hadisəsinin yaşanmasına, baş verməsinə səbəb olur, ya süni sıxlığın, ya tıxacların, ya da haqlı olaraq narazılıqların. Mən verdiyiniz fürsətdən istifadə edib bir daha avtomobil sürücülərinə müraciət edirəm. Hörmətli sürücülər, yol hərəkətində şəxsi mənafi, ümummilli mənafədən üstün tutula bilməz. Ən azından hərəkət etdiyiniz istiqaməti əvvəlcədən dəqiqləşdirin. Getdiyiniz istiqamət üzrə lazımlı zolaq tutun və dayanma durma tələblərini düzgün yerinə yetirməyə çalışın ki, başqa hərəkət iştirakçılarının hərəkətinə maniyə yaranmasın. Eyni zamanda piyadalara da müraciət edirik. Yer altı, yer üstü piyada keçidləri
onların sərbəst və rahat hərəkəti üçün nəzərdə tutulub, yolu keçərkən diqqətli olsunlar, yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin qarşısından qaçıb sürücünü çaşdırmasınlar, yolu keçərkən nəqliyyat vasitəsinin tam dayandığına əmin olduqdan sonra hərəkətini davam etdirsinlər. Ümumiyyətlə, bugün Bakı şəhərində qeydə alınan yol nəqliyyat hadisələrində həlak olan, xəsarət alan bizlərdən biridir. Bu dövlətin vətəndaşıdır, bu cəmiyyətin üzvüdür. Deməli, hər bir hərəkət iştirakçısı məsuliyyətini dərk etməlidir. Ona görə sizin belə bir verilişin təşkil edilməsində xüsusi əməyiniz, rolunuz var ki, sizə bir daha kollektivinizə belə minnətdaram. Təşəkkür edirəm, çox sağ olun. Dəvətimizi qəbul edib gəldiyinizə görə və maraqlı söhbətə görə. Bugünlük sizə çatıracağımız bunlardır. Hər biriniz yol hərəkəti qaydalarına riayət edin. Sağ olun, salamat qalın.